Lənkəranda yağan güclü qar və intensiv yağışlar şəhər orta məktəb binasının dam örtüyünü qəzalı vəziyyətə salıb. Buna görə də əksər sinif otaqları yağış suları ilə dolub. Məktəbdəki şagirdlərin digər məktəbə köçürülməsi qərarı alınıb. Məktəbin vəziyyəti çox pis vəziyyətdir. Məktəbdə istirik sistemi yox. Uşaqlar həmişə xəstələnirlər. Bütün qışı elə dava-dərmanda olurlar. Lənkəran şəhər 10 nömrəli tam orta məktəbində dam örtüyü qəzalı vəziyyətə düşüb. Uşaqlarımız da yanaşı gəlirlər, bu bərbat sinifdə otururlar. Pes qoyublar, o pesdən də tüstü vur, küləy indi, küləy vurur içəri, uşaqlar tüstüdən nəfəs ala bilmir. İstili, təmirsiz otaqlar, işıqsız otaqlar, sanitar qovşağının vəziyyəti pis gündə olduğuna görə narazıyam. 1985-ci ildə tikilib istifadəyə verilən məktəb binasında bugünə kimi heç bir əsaslı təmir işi aparılmayıb. Lənkəran Şəhər Təhsil Regional Təhsil İdarəsi məktəbi şəhər 4 nömrəli orta məktəbə köçürülmüşdür. Yaxın vaxtlarda şəhər 10 nömrəli məktəbi əsaslı təmir işinə başlanacaqdır. Qeyd edək ki, 800 şagird yerliyi məktəbdə hazırda 1600 şagird təhsil alır. Rövşən Almazoğlu, Fidan Səfər, Space Xəbəri, Lənkəran. Ölkənin şimal rayonlarına da qar yağıb, hazırda orada şaxta müşahidə olunur. Qubanın Xınalıq kəndində qarın hündürlüyü 11 sm çatıb, Qırız kəndində isə 10 sm hündürlüyündə qar yağıb. Hər iki kənddə 13 dərəcə şaxta qeydə alınıb. Quba şəhərində isə qarın hündürlüyü 5 sm çatıb. Bu gecə yolların buz bağlamaq ehtimalı var.